Sinifdən xaric oxu, aşıq ələsgər, gərəkdir. Aşıq olub diyar-diyar gəzənin əvvəl başda pürkəmalı gərəkdir. Oturub durmaqla ədəbin bilə, mərifət elmində dolu gərəkdir. Xalqa həqiqətdən mətləb qandıra, şeytanı öldürə, nəfsin yandıra, el içində pak otura, pak dura, dalısınca xoş sədalı gərəkdir. Danışdığı sözün qiymətin bilə, kəlməsindən ləl gövhər süzülə, məcazi danışa, məcazi gülə, tamam sözü müəmmalı gərəkdir. Arif ola, eyham ilə söz qana, naməhrəmdən şər meyləyə utana, saat kimi meyli haqqa dolana, doğru qəlbi, doğru yolu gərəkdir. Ələsgər haqq sözün ispatın verə, əməlin mələklər yaza dəftərə, hər yanı istəsə baxanda görə, təriqətdə bu sevdalı gərəkdir.